Sənətkar öz duygularını, hislerini musiqiyle çatdırmalıdır. Sənətkar həm də ağlı, nəzakəti və təvazökarlığı ilə seçilməlidir. Nə yaxşı ki, Azərbaycanın belə bir siması var. Göstəri Radionun qonağı, xalq artisti Faiq Ağayevdir. Xoş gəlmişsiniz. Minnətdarım. Müsahibələrə kifayət qədər açıqsız, bilirəm, izləmişəm, əminəm. Düşünürəm ki, bu müsahibə az da olsa fərqlənəcək. Olsun. Başlayaq. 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 İndi müğənnilər arasında musiqini hiss etmək, onu belə emosional mahiyyətini çatdırmaq bacarığı demək olar ki, hər şey çəkilib. Nə baş verir? Mən həmişə demişəm ki, ifaçı çoxdur. Bəli. Artist azdır. Artist çünki tək ifaçı deyil, o həm də aktyordur. Və mahnının məğzini, onun mətnin məğzini çatdırmaq artıq aktyorluq tələb eləyir. Bax, budur mənə elə gəl ki, problem. Musiqi üslubunuz zamanla dəyişibmi? Yox, mən həmişə folk-pop, etno-pop janrında çalışmışam. Yəni, pop musiqidir, populyar musiqidir, amma onun kökündə, xamırında milli musiqi durur. Dəyişməmişəm, xeyr. Mən ümumiyyətlə səhnəyə gələndə inqilabçı kimi gəlmişdim, qərbçi kimi gəlmişdim. Çünki qərb musiqisi çalarları var idi oxuduğum mahnılarda və elə də qalır, 35 ildir. Faiq Ağayev üçün zaman nədir? Zaman o vaxtı köməkçi olur ki, sən səbr və qısınırsan. Onda sənə zaman kömək eləyir. Bəzən işlərini çatdırmayanda zaman sənin düşmənindir. Düzdür. Ümidlərin ünvanı var. Ha, ümidlərin ünvanı hara fırlatsan sevgidir. Hansı tərəfə fırladırsansa sevgidir. Yaxşı bir işə gedib düşmək istəyirsən. Bu deməkdir ki, sən həyatı sevirsən, sən bu həyatda daha çoxunu etmək istəyirsən, sevgidir. Hara fırlatsan sevgidir. Faiq Ağayevin Rider'ına nə daxildir? Mənə çox maraqlıdır. Çünki dünya ulduzlarını izləyəndə onların bundan bağlı tələblərini görmüşəm. Müxtəlif tələblər olur. Mən, misal üçün, otaq gərək ağ rəngdə olsun, bəyaz rəngdə qızıl güllər olmalıdır. Mənim Rider'ıma sakitçilik daxildir və komfort daxildir. Yəni, misal üçün, arası çıxışa gəlmişəm, mən orada istirahat da eləməyə bacarmalıyım. Yeməkdə belə böyük, necə deyim, tələblərim yoxdur. Sadəcə bəzi qidalardan allergiyam var deyən, onu qeyd edirik ki, onlar olmasın. Belə sovet məktəbli artistəm mən, ona görə o mənada tələblərim bir o qədər də çox deyil. Əslində, bir neçə illər əvvəl görüşmüşdük. Düzdür, əlaqə saxlasaq da, amma canlı olaraq uzun müddətdir görüşmürük də. Yəni, belə göz-gözə baxmırıq. Uzun müddət keçir. Faiq Ağayev yenə də eyni baxır. Dərin, gözəl, səmimi, sevgi dolu. Həmən elə ümid etmək istəyirdim ki, bu gözlərdə sevgini hələ də görürsünüz. Bilmirəm. Mənim sənətim kömək eləyir. O da ola bilər, amma sənətim mənə kömək eləyir. Bizim sənətimizin kökündə, bayaq dediyim sözə yenə qayıdacaq, məhəbbətdir, sevgidir. Biz sevgiləri çoxaltmaq üçün bu dünyaya gəlmişik. Ona görə sevgini çoxaltmaq istəyən insanın gözü elə sevgi dolu olur. Maşallah. Düzdür, bu gözlərlə mən eyni zamanda dünyanın eybəcərliklərinə də baxıram. Amma məni qidalandıran sevgidir, məni qidalandıran gözəl insanlardır, dərin insanlardır. Maşallah. Niyə asan əldə edilən hörmət, sevgi, dostluğun qiyməti bilinmir? Bəlkə asan əldə olunub ona görə. Bəlkə ona görə əziyyət çəksəydi, hansısa çətinliyə düşsəydi, bəlkə daha çox qədrini bilərdi. Bax, biz valideynlərimizin varlığını belə danılmaz bir fakt kimi qəbul edir ki, var. Amma zaman çatanda, onlar haqq dünyasını köçəndə anlayırıq ki, yox, mən az vaxt keçirtmişəm anamla, atamla, gərək kaş ki, danışaydım. Və sevgi, sevginin belə alışıb coşan vaxtında biz onun bir o qədər də qədrini bilmirik. Soyuyanda deyirik ki, nə olub bizə, nəyə görə o baxışlar yoxdur. Bəlkə asan əldə o, ona görə. Allah hər yerdədir, hər şeyi görür.
hamının duasını fərqli qəbul edir, amma düşünürəm ki, obyektiv qərar çıxarır. Oo, özü ədalət deməkdir. Bəli. Təbii ki, bizim özümüzə də qeyri-ədalətsiz görünsə onun qərarı, qurban olduğum elə eləyir ki, biz nəyə layiq isə onu da alırıq. Hiss edirəm ki, sizin də Allahla rabitəniz çox güclüdür. Biraz əvvəl valideynlərdən söhbət düşmüşkən, mən düşünürəm ki, bu rabitənin güclü olmasında, bax, bu cür sevgi dolu olmağınızda Səfiyyə ananın rolu çox böyükdür. Hə, o mənim, ümumiyyətlə, canımdan. Allah bütün analarımızı qorusun. O mənim dəyərlər sistemimdir. Yəni, dünyaya münasibət, sevgiyə münasibət, qadına münasibət, böyüyə münasibət, peşəyə. Mən anamın süzgəcindən, anamın baxışları süzgəcindən keçirəm. Mən indiyə kimi 52 yaşım var. Cəmaat arasında olanda, mən nəhansı hərəkət eləyəndə avtomatik düşünürəm ki, anam buna nə deyərdi? Ona görə, hə, Allah onu çox sevsin, o Allahı çox sevir. Axund qızı da axı. Və bizi də düzgün tərbiyələndirib, Allahlı olmağa, insaflı olmağa öyrədib, mətin olmağa öyrədib, mən bərk olmağa öyrədib. Hansı daha vacibdir, qalib olmaq yoxsa iştirak etmək? Baxır, hədəfin nədir? Hədəflərə bağlıdır. Əslində, mənə görə qalib olmalıdır. İştirak etmək yox. O, iştirak etmək qaldı çavandıqda. Yaşla, illərlə artıq təcrübə bizə bunun başa salır. Qatıldım mənbəsimdir, kimi bir şey. Təcrübə bizə bunun başa salır. Qalib olmaq. Karmanın ədalətinə inanırsız mı? Hə. Yəni, karma sizi nəyə görə cəzalandıra bilər? Səhvimə görə. Həyat təcrübədir. Mən hansısa belə çox pis vəziyyətə düşəndə ilk olaraq əlimi qaldırıb şükür eləm Allahıma. Çünki bu dərsdir. Bu imtihandır. Və mənim gördüklərim mənim təcrübəmdir. Təcrübəsə mənim ən böyük varlığımdır bu dünyada. Allahım mənə bəxş etdi. Nə bəxş edibsə, ən başında təcrübə durur. İnsanlar bəzən ən yaxşı adamlara kütləvi şəkildə nifrət və ya paxıllıq edirlər. Yəni, bunu görürük də. Və ən qorxunc olanı bilirsiniz nədir? Bu gizli baş verir. Niyə? Sosial nifrət adlı bir anlam var. Məndə yoxdur, kimdə ki var, ona nifrət eləyəcəm. Onu da sürükləyib salacam öz çamuruma, qoy, o da mənim yanımda olsun. Onun əldə etdiklərini qaralayacam ki, ətrafdakılar desin ki, yox, bu halal deyil. Sosial nifrətdir. Bu, zəif, müftəxur insanların xüsusiyyətidir. Sizi nə idarə edir? Yaddaş yoxsa məntiq? Məni idarə eləyən məhəbbətdir, eşqdir, sənətdir. Orada həm yaddaş var, həm məntiq var. Yaddaş təcrübədir. Məntiq də təcrübədir. Ona görə bu suala belə deyərdim. Məni idarə eləyən mənim təcrübəm və mənim qalib olmaq istəyəmdir. Əslində, yorğunluq hamıda baş verir, tükənmək. Təbii ki, bu sənətkarlarda, ulduzlarda, çox insanların içərisində olan enerjilər müxtəlif alırsınız da, yəni bu istər-istəməz sizə bizdən daha fərqli təsir edir də. Gücünüz azaldıqda, yorğunluq hissi baş qaldıranda irəliləmək üçün digər enerji balansını hardan alırsınız, nədən alırsınız? Çünki bu daha sürətli baş verməlidir, qısa müddətdə olmalıdır. Əslində, belə evdə istirahat eləməkdir. Yenə sakitlik, hə? Sakitlik, telefoniya, televizor, divan, yemək, tadlı yemək, imkan olanda çoxlu yatmaq. Mənim ev heyvanlarım var, mənim balıqlarım var, pişiyim var. Enerjiləri. Onlarla ünsiyyət. Ən böyük enerji mənbəyim anamla söhbətdə. Belə yaranır da, anamla o enerjini alır. Faiq Ağayevin ən böyük kompleksi? Mən deməzdim ki, mən kompleksiz insanam. Mən də kompleksiz deyiləm. Kompleksiz deyəndə biz nədənsə onun mənfi tərəfini görürük. Yox, yox, qətiyyə, niyə ki? Amma cəmiyyətin qoyduğu müəyyən çəpərlər var. Əlbəttə ki. Hədd var, hüdud var. Bəlkə o kompleks bizim çərçivəmizdir. Hə, bəlkə də. O tərbiyə, qanacaq məsələsi var. Amma belə mənim kompleksim yoxdur. Mənim iki kompleksim var idi. İkisini də üzərindən belə rahatlıqla keçdim. Bir,
boyuma göre kompleks geçirirdim. 5. sınıfta bizim sınıfa yeni şagird geldi ve idman dersinde o sırada menden sonra durdu. Dedim ki şükür menden de balacası var. Ve onunla öldü benim bu balaca boyunun bağlı kompleksim. İkincisi de ben hündürlüğüden korkurdum. Ben misal için bütün ömrümü 28 yaşıma kadar birinci mertebede yaşamışım. Bizim valideynlerin mənzili birinci mertebede. Aha. Üçüncü mertebede balkona çıkanda ayaklarımın altı gecişirdi artık. Onu da ben Sovet vaxtında Ümumi İttifak pioner düşergeleri var idi. Məni göndermişler Arlonik pioner düşergesine. Bizi de apardılar. Aydağ var orada Kırım'da. Çok güzel görüntüdü. Böyle sıldırım kayadı. Altı da boşluğdu. Ben ona oxşar bir tablonu Qarabağda Cıdır düzünde gördüm. Geldim oturdum onun en qırağında. Geliyem axı. Ayaklarımı aşağı saldım. Dalga geldi. Qorxu dalgası. Bir, iki, üç sıradan sakitleştim. İndi da bak qorxum yoktu. Deyirlər ki, həyatda hər şeyi sınamaq lazımdır da. Amma təbii ki, biraz əvvəl söhbət etdik, müəyyən bir çərçivələr olmalıdır da. Heç vaxt sınamayacağımız şeylər var? Var. İnsanlar o cümlədən iki tipə bölünürlər. Biri, aha, başqasının təcrübəsindən özünə ibrət dərsi götürən, ki bu palçıqdır, bura girməzdir. Bu filan kəs girdi və çamurun içində çıxdı. İkincisi də yox, mən özüm, öz başım var, mən hər şey eləyəcəm. Mən daha çox bu həyatda gör-götür dünyası, yəni başqanın təcrübəsinə baxanam. Və əgər görürəm ki, o mənə ziyan verəcək, mən niyə onun dadına baxım? Elə şeylər var ki, yox eləməyəcəm. Faiq Ağayev həyatında eşitdiyi ən maraqlı kompliment hansı olub? O qədər eşitmişəm hansı? Amma ən maraqlısı da, ən maraqlısı. Vallahi yadımda deyil, billahi yadımda. Amma çox gözəl sualdır, gərək düşünün bu barədə. Mütləq var. Mütləq var, amma indi lapdan ayırt edə bilmirəm özüm üçün. İndi avtoqraf almaq dəbdən düşüb də, daha çox hamı şəkil çəkilir, selfie ilə avtoqraf. Nə hiss edirsiniz? Mən mütləqdir ki, tamaşaçımı razı bıraxım. Qan tər içində də olsam, tələssəm də, bu insan məni sevir, bu insan məni dinləmək üçün gəlib həmən məkana. Təsadüfən düşmüyor bura. Və əgər ayaq üstü də olsa, imkanı varsa, mütləq o selfini eləyəcəm, qoyun üçün bir avtoqraf kimi qalsın. Amma avtoqraflara gəldiydə, indi sosial şəbəkələr hamımıza imkan yaradıb ki, bir-birimizlə rabitə qurum. Bir də görsən ki, mənə 20 il, 25 il bundan qabaqki şəkillərimi atırlar və orada mənim avtoqrafım var və elə çox xoşhal oluram. Qəribə bir his keçiririk də. Faiq, bəzi sənətçilər təbii ki, həm də ulduzdur. Çox azsız, amma mühtəşəmsiz. Misal üçün, məncə bu ulduzlar daha böyük səhnələrdə, daha fərqli prodüserlarla, daha böyük komandalarla. Bilirsiniz necə, misal üçün, böyüyürük, inkişaf edirik, illər keçir və kimin yaxşı, kimin keyfiyyətli olduğu artıq aydın görünür. Heç kim yaxşı özünü sübut eləmək, siz artıq o yaşda deyilsiniz ki, öz keyfiyyətinizi yaxşı olmağınızı sübut edəsiniz. Bunu illər göstərdi yəni. Bunu artıq mən də dərk edirəm, digər dərk etməyən demək ki, hələ özünü tanımır, hələ həyatı dərk etmir, musiqini dərk etmir. Amma bəzən dünya ulduzlarına baxdıqda çox kiçik bir səslə, texnikanın gücü ilə, prodüserin, komandanın gücü ilə çox belə lakşırı həyat, zəngin, hə, nə bilim, istəyirlər, girirlər, filan brend markadan maşın alırlar, sürürlər. Şakir hanım manikür şəxsası bir saat işə görə 6000 dollar alır. Baxın, nə qədər hamısı bir-birinə bağlıdır. Üzüldüyüm tərəf, məyus olduğum tərəf əslində budur. Çox barmaqla sayılan ulduzlar, müğənnilər, sənətçilər çox ola bilər. Amma mən o ulduzlardan danışıram, hansı ki doğrudan da dünya ulduzundan da artıqdılar. Nə olsun ki Azərbaycan estradasındadılar, nə olsun ki azərbaycanlıdılar, daha kiçik səhnədədilər. Məyus etmir bu sizi. Reallıq belədir ki, infrastrukturu, səs yazma şirkətləri, prodüser şirkətləri olmayan 10 milyonluq bir ölkədə
300 milyonluq ölkədə bir sənətçinin yaşadığı keyfi gözləməzdir. Reallıq budur. Yenə də elə ölkələr var ki, Orta Asiyada və ya elə qonşu Qafqaz ölkələrində onlar bizim həsrətimizi çəkirlər. Çünki bizim musiqiçilərimizin yaşadıqları da, qazandıqları da onlardan çoxdur. Deyək ki, hansısa ortamlama. Misal üçün, Türkmənistan müğənnisi Azərbaycanın orta bab toy müğənnisindən qat-qat pis yaşayır. Onun da reallığı odur. O da istəyər ki, dediyiniz kimi, luxury həyat, lüks həyat yaşasın. Amma reallıq budur. Misal üçün, mən eyni istedadla, eyni bacarıqla, dediyiniz o Hollywoodda, dünyanın belə deyək də, musiqi biznesinin göbəyində yaşasaydım, onda yanardım ki, niyə yoxdur? Amma reallıq belədir ki, bura vətəndir. Təbii ki, vətənin, yəni vətən sevgisi, vətənin hər, nə bilim, qarış torpağına qurban olaq, mövzu bu deyil. Amma biraz illər keçir, misal üçün, Faiq Ağayevi görürəm və istəyirəm. Ki olsun, bax, orada olsun, mən, dünya mən onu istəyirəm, tanısın. Mən də istəyirəm, bax, bu yaxınlarda... Elə bilirəm ki, natamam qalıram da, bildiniz necə? Can, yaxşı ki, sənin kimi insanlar var və haqqına nəyəsə layiq olanlar üçün ürək yandırırsan. Bax, bu yaxınlarda bir mövzu həm jurnalistlər arasında çox müzakirə olundu, həm sosial şəbəkələrdəki 60 yaşı var, 70 yaşı var, hələ də səhnəyə çıxır. Bu adam neynəsin? O, sənətdə olmalıdır da. Neynəsin bu adam? Otursun evdə və 2 aydan, 3 aydan sonra qardaşından, atasından, anasından, amma o yaşda ata-ana da qalmır artıq. Kimdənsə kömək umusun. Yox, sənətin yaşı var ki? Yox, deyirlər ki, ta yığdığını yığıb da. Ta demirlər ki, o yığdığın dediyin oradan axı sənətə gedir. Mənim, əgər məndən soruşsaz ki, ən böyük xərc nəyə çəkmiş, həmişə deyəcəm, ya mahnıya, ya klipə, ya konsertə, ya da ki, səhnə qeyminə. Yəni, bu adam qazanır deyənə məzəmmət edirlər, amma o xərc deyir, neynəsin? Hə, misal üçün, haradasa, hətta Türkiyədə bir mahnı oxumaqla otel sahibi olmaq olur qazandığım pullarla, bizdə axı o yoxdur. Pul bəs sizin həyatınızda nə qədər rol oynayır? Vasitədir, rahatlıq vasitəsi. Və müstəqillik vasitəsidir mənim üçün. Mən heç kimlə nasıl olmamalıyam o baxımdan. Mənim həyatımın sonuncu günü olar ki, mən kimsə əlinə baxım. Pulunuz az olanda keyfiniz bozulur? Hə, təbii, bax, misal üçün... Fikir edirsiniz? Hə, pandemiya vaxtı mən çox böyük fikir edirdim və belə mən çox-çox ümidi varam ki, bizi hal-hazırda həm dinləyən, həm seyredən tamaşaçılar düzgün məni anlayacaqlar. Əlimin altında qaraj var idi, satdım ki, mən bir 3-4 ay, 5 ay idarə eləsin o. Həm də ki, elə bir dönəmdə sizin üçün daha çətin idi, nəyə görə? Komandanı da heç yerə buraxmaq olmur. Çünki müvəqqəti bir şeydir, dünyada baş verir. Yəni ki, o komandanı saxlamaq məcburiyyətindəsiz. Təsəvvür edin ki, qazanc yox, amma onların maaşı verilməlidir. Və təbii ki, stresdir, böyük stresdir. Çox böyük stresdir. Düşünürəm ki, səmimi söhbət oldu. Oy, mən çox minnətdarım. Mən səmimi söhbətlərini acıyam. O qədər dərinsiz. Sizinlə söhbət... Dəqiq xətrimi çox istədiyim insanla üzbə öz oturandı. Çox sağ olun. Təşəkkür. O qədər dərinsiz əslində sizinlə söhbət etmək, mövzudan mövzu çıxmaq filan. Yəni, əvvəl də tamaşaçılarla, radio dinləyicilərimizlə salamlaşanda heç də elə belə demədim ki, sənətkar həm də ağlı ilə seçilməlidir. Yəni, misal üçün, çoxdur bizdə, təbii ki, səs var, amma söhbət etməkdə biraz kəsatlıq çəkirsən. Bir tərəfdən fikirləşirsən ki, sadəcə oxusa, heç kim bunu bilməyəcək. Oxumayan insanlarda da ağıl elə bir neymətdir ki, Allah-u Teala birinə verir, birinə vermir. Şükür ki, verib. Çox şükür. Nə yaxşı ki, varsınız. Minnətdarım söhbətə. Nə yaxşı ki, görüşdük. Nə yaxşı ki, yaxşı olaraq qalmağa davam edirsiniz. Bu çox önəmlidir. Minnətdarım. Əzizim. Çox sağ olun. Çox təşəkkür edirəm. Sizi dünyaya gətirən anaya da, sizi verən Allaha da şükürlər olsun. Çox sağ olun. Çox sağ olun gəldiyiniz üçün. Göstərir radioda Xalq Artisti Faiq Ağayev idi. Sağ olun, salamat qalın.